Bəyəm, sizin fikrinizcə ev qızı nə deməkdir? Ev qızı, bu baxır hansı baxış prizmasından baxırıq da. Məsələn, əgər kənd yerlərinin, şəhər tipli ayrı bir şeydir, kənd tipli adamlar başqa bir şeydir. Kənd tipli adamların fikrincə ev qızı, məsələn, sözə baxan, ora bura çıxmayan, internet işlədə bilməyən, işte, internetdən uzaq olan birisi. Şəhər tipindən isə bunu fikirləşmək olar ki, ev qızı dedikdə bu ev işləri ilə məşğul olan, hər şeyi bacaran. Mənim fikrimcə ev qızı tərbiyəli, oturuşuğunu, duruşuğunu bilməlidir. Yəni ev qızı 100 metrdən yan seçilir ki, bu yəni ailə tərbiyəsi görmüş qızdır. Hər hansısa bir valideynin qızı evdə qalır. Onun işi ancaq yəni dərsə gedib gəlməyi. Günün yəni demək olar ki, yarısından çoxunu evdə keçirtməyi. Bir yerə getdikdə icazə alar valideynindən. Ev qızı odur ki, siz necə bu indi şəhərdə pubların, klubların falan sayı çoxalıb. Yəni ora gedən qızları adətən yəni ev qızı adlandırmırlar. Yəni ora getməyən sadəcə başını aşağı salıb dərsə evə gedən qızlara, yəni özünü ağır aparan qızlara, normal tərbiyəsi olan qızlara ev qızı. Yəni normal tərbiyəli qız Azərbaycanda ev qızı adlanır. Ev qızı, çöl qızı belə bir anlayış yoxdur. Yəni gününün əksəriyyətini, yəni vaxtının əksəriyyətini evdə keçirən qızlar var və yaxud da vaxtının əksəriyyətini çöldə, bütün günü məsəl üçün də misalına Premier Parkda gəzən insanlar var ki, onlar vaxtsızlıqdan istəmədən yəni evdə olmurlar da, yəni. Amma eləsi də var ki, iş həyatıdır da, yəni müəllimə işləyir, tanışına, hər tərəfi evdə olmur. Bu başqa bir şey, yəni ev qızı da, çöl qızı da, bunlar biraz, anlamıram mən belə şeyləri. Yəni ancaq xarici aləmdən tədric olunmuş qızlar. Bir də bəlkə də tərbiyəli mənasında deyillər, amma o fikrinə razılaşmıram. Çünki sosial aləmdə də tərbiyəli qızlar çoxdur. Bəli. Yəni ona görə də biraz o fikrinə razılaşmıram. Ev qızı, yəni bir mənalı olan fikirləşdik kimi tərif verə bilmir. Ki, o demək ki, yemək pişirir, kişinin sözünə qulaq asır, paltar büyür, hər şey də. Çox sağ olun, minnətdaram. Amma ev qızı olmayan. Onunla arvad olan şey yox. Təsərrüfat işlərinə məşğul olan qızlara ev qızları deyilir də belə bir. İndiki o dinə qulluq edən oğlanlar var, onlar istəmir işləyən qız olsun, hə, harasa getsin. Yəqin mən bunu nəzərdə tutur. Küyə deyilənə görə o birilərdən hayalı, görüb götürməyi müsbət olur, yaxşı olur. Baş özür nə deyim? Valideynlərin sözünə baxan, yəni evdən yəni məhdudiyyətli vaxtlarda çıxılır ha evdən. Ya ona ev qızı deyilir. Böyüklərə hörmət eləsin. Yerini bilsin böyüyün, kiçiyin. Yəni istəməzdim müti olsun. Hə, müti istəməzdim. İstəyərdim hər tərəfli inkişaf eləmiş bir qız olsun. Bəzi şəxslər tərəfindən uydurulmuş bir obrazdır. Mənim fikrimcə ev qızı normal. Ev qızı, necə deyim, normal düşüncəli qız, normal təhsili, normal təhsil dövəmində əsas normal dünya görüşü olsun, normal hərəkətini, yerini bilən qız, normal ev qızı olmağına ehtiyac var ki. Təhsilsiz insanlardır yəni, onlar yəni iş olmur. Hətta təhsilli olan insanları da iş tapmaqda çətinlik çəkdiklərinə görə evdə otururlar, o da ev qızı sayılır. Nə bilim, çoxları da gedir, gəzir, eləyir, o ev qızı sayılmır. Nə bilim, çox qəlis sualdır.